Sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bəli, bugün də studiyadayıq, dəyişməz ünvanımızdayıq. Doğma kanalımızda bu sabah proqramındayıq. Studiyada Xuraman Aydın qızıdır. Əzlərimiz, əziz izləyicilərimiz, xoş müjdəli, nazlı sabahda görüşünüzə gəlmişik. Gəlmişik ki, Pünhan könlünüzə, həyatınızı, həyat eşqinizə bir balaca zövqünüzü gözəllik qataq. Elə bugün də bizimlə bərabər olacaqsınız. Yəni biz də sizin evinizin qonağı olacağıq. Çağırılmamış qonağı hər zaman olduğu kimi və sevə-sevə bizi izləyəcəksiniz. Əzlərimiz hər zaman mən yeri gəlmişkən onu deyim. Deməsəm özümü narahat hiss edəcəm ki, hər zaman xoş sözlər yazırsınız proqramdan sonra da bizə və dəvət etdiyimiz qonaqlarımıza, mövzumuza, deyir hər mövzudan maksimal dərəcədə hər birimiz örnək alırıq yaxşıya doğru yəni. Ona görə də elə bax bu gün də dəyərli qonaqlarımız olacaq studiyamıza dəvət etmişik. Bütün sabah-sabah bizi izləyən hər birinə isə can sağlığı arzu edirik. Əsas can sağlığıdır. İnanın, canımız sağlam olanda həyatda hər şey gözəl olur. Bir balaca səhətimizə problem olan kimi gözəllikləri də görmək istəmirik. Ona görə də bəs səhər-səhər bizim sabahçılarımıza, yaradıcı heyətimizə salamlayıram. Hal-hazırda efir rejissorumuz Emildir. Bizim televiziyamızın redaktoru Alim Nəboğludur. Səs rejissorumuz Yaqubdur. Peşəkar operatorlarımızdan olan Müşfiqdir, Nadirdir. Hər birinizə gözəl gün, xoşbəxtlik arzu edirəm, günümüz uğurlu olsun deyərək proqramımızı açıq elan edirəm. Əzlərimiz, bugün də hər zaman olduğu kimi maraqlı mövzumuz olacaq. Təbii ki, həm poeziya söykənəcək, həm musiqimiz olacaq, gözəl musiqimiz olacaq. Sonra isə sağlamlıqdan danışacaq, amma əsl xoşbəxtlikdən də danışaq. Görək kim hansı aspektdən baxır xoşbəxtliyə? Ümumiyyətlə, xoşbəxtlik deyəndə nə düşünürük? Elə bu haqda danışmaq üçün bizim efirdə nömrəmiz olacaq, WhatsApp nömrəmiz. Qısaca fikirlərinizi yazın və biz də efirdə səsləndirəcəyik. Odur ki, mən vaxt itirmədən dəyərli qonaqlarımızı təqdim edim. Sonra söhbətimizi davam edəcəyik. Odur ki, çox sevdiyimiz, çox dəyərlimiz hal-hazırda studiyamızdadır. Nəzərinizə çatdırım ki, deməli, şair, publisist, müəllimə Arzu Hidayət qızı, bugün verilişimizin qonağı da Arzu müəllimə, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Salamlayaq tamaşaçılarımızı. Dəyərli tamaşaçılarım, tamaşaçılarımız, sabahınız xeyir olsun. Arzu edirəm ki, hər səhəriniz, hər sabahınız, bizim bu studiyada çox pozitiv bir aura var. İnsan yəni buraya girəndə, Xurama xanım demişkən, özünü xoşbəxt hiss etməyə bilmir. Bəli, mən də, yəni ki, sizlər bu verilişi izlədiyinizə görə çalışacaq ki, bilmirəm, deyə bilmərəm tam xoşbəxtlik həyatda varmı, yoxdurmu. Amma çalışacaq ki, öz söhbətlərimizlə sizlərə az da olsa xoşbəxtlik bəxş edək. Çünki mənə elə gəlir ki, insanların bir çoxuna az da xoşbəxtlik, insan özü özünü insan hesab etməsi üçün az da xoşbəxtlik də belə kifayət edir yəni. Bədxərc olmayaq o mənada. Çox gözəl, çox sağ olun Arzu xanım. Əlbəttə ki, biz hər zaman, hər an özümüzü, o deyir, özünü xoşbəxt hiss edənlər də var, özünü xoşbəxt kimi göstərənlər də var. Əsas odur ki, xoşbəxtlik hissini yaşayırıq. Və növbəti qonağımız hər zaman tibbi suallarımızı geniş cavablandıran və poeziya sevən gözəl şairəmiz, həm də həkimimiz. Şairə deyirəm ona görə ki, çünki tələbəlik vaxtı həm də gözəl şeirlər yazardı bizim doktorumuz. Səfərova Mətanə, terapevt. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Xoş gəldik, Xurama xanım. Çoxdan da görüşmürdük, doktor. Bəli, bəli. Və xalqımı da salamlayıram. Dəyərli Azərbaycan xalqım. Çünki dəyərli artıq, bu dəyərimiz qan bahasını oldu. Və bundan sonra mən yalnız və yalnız dəyərli Azərbaycan xalqım deyirəm, xalqım deyirəm. Yenə də şəhidlərimizin ruhu şad olsun. Dəyər üzərində inşallah. Və xoşbəxtliyin anlamı son 3 ayda çox dəyişdi, 6 ayda deyərik. Çünki həm koronavirusdan sonraki pandemiyanın qalıq əlamətləri, pandemiyanın dövründə yaşadığımız fəsadlar, itkilər və verdiyimiz şəhid itkiləri eyni zamanda. Təbii ki, xoşbəxtlik anlamı dəyişdi. Xoşbəxtlik anlamına bu gün yəni böyük aspektdən toxunulacaq. Amma bir həkim kimi bir şeyin də dəyərini bildim ki, xoşbəxtlik sağlamlıq olmadan çox zəif bir anlamdır, çünki sağlamlıq olmalıdır və ona görə də Cabir Növruzun şeirində istinad edib belə bir misra ilə başlamaq istəyirəm öz sözlərimlə və niyə görə bugün onları səsləndirirəm deyəcəyəm sizə.
Sağlığında qiymət verin sağlamlığa. Sağlığında sağ olmağa çalışın. Baş daşından, daş torpaqdan dost olmaz. Sağ olanda sağ qalmağa çalışın. Çünki biz koronavirus pandemiya dövründə məhz xəstələri sağ saxlamağa çalışdıq. Təşəkkür edirəm. Və ona görə də insan sağalmaq üçün mübarizə aparmadı. Biz sağ qalmaq üçün mübarizə apardıq. Təşəkkür edirəm. Ona görə də sağlamlığımızın qədrini bilək. Və bugün koronavirusla bağlı çox suallar toxunacağam. Çox vacibdir, aktualdır, peymətlər lazımdırmı? Testlər nə dərəcədə önəmlidir və buna danışacağıq. Bəli, bu haqda danışacağıq. Diqqətlə bizi izləməkdə davam edin və musiqili qonağımız, televiziya muğam müsabiqəsinin qalibi, gənc olmasına baxmayaraq minlərlə tamaşaçının sevgilisi, yəni sevəni Könül Xəlilzadə bugün studiyamızdadır. Könül xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gördük. Mən də sizləri və hər kəsi salamlayıram. Yəni, çox sağ olun ki, hər dəfə məni dəvət edirsiniz. Təşəkkür edirəm. Bilis necədir? Hər dəfə deyərkən biz həmişə televiziya olaraq gənclərə, istedadlı gənclərə həmişə tanımışıq, tanıtmışıq. Ona görə də bizim televiziyamızın devizi budur. Həmişə istedadlı insanlara dəstəkdir. Ona görə də səhər-səhər deyirəm Könül xanım, elə doktorumuzla, gözəl müəlliməmizlə bərabər bizi izləyən minlərlə insanın, o insan siz bizi izləyir də hal-hazırda, o xoş anı, gözəl səsinizlə sabahımıza başlayaq, daha sonra söhbətimizlə verilişimizi davam edəcək. Mənim ilk ifam, yəni hər kəsin sevdiyi bir mahnıdır. Dəyərli sənətkarımız Qədir Qızıl Səsin repertuarından Hardasan. Bəh-bəh, gəlsin mahnımız. Thank you.
gözler. Sen gel yollara çiçek severdim. Biz hem Teşekkür ederim. Hamımızın sevdiği bir güzel ifade. Çok sağ ol. Minnettarım böyle güzel ifana göre. Siz sağ olun. Sesin hemşe ucalardan gelsin. Güzel ifalar. Gençsen. Uğurlar arzu ederim yaracılığında. Ve sen bugün hoşbəxt bir hanımsan ki, bunu ben öz adımdan deyirəm. Ki sen genç yaşında bu kadar sevilirsen, genç yaşında muğam müsabiqəsinin qalibi olmuşsan ve senin sesinin sehrine minlərlə insanlar düşdü. Bu özü bir xoşbəxtlikdir. Çünkü bu Allah tarafından sana verilen bir vergidir. Yani her bir uşaqlarda, uşaqlıqda olur bu gözəl hisslər. Bəli, mən çok xoşbəxtim ki, aha, belə deyirdim, yani seçilmiş insanlardanam ki, Allah Taala mənə belə gözəl bir səs verib. Maşallah deyə, Allah nəzərdən qorusun. Yəni buna görə çox xoşbəxtəm və Allah'a da çox şükür eləyirəm ki, mənə gözəl belə bir səs verib. Maşallah, əlbəttə ki, o özü bir xoşbəxtlikdir. İstedad varsa, ümumiyyətlə, biz necədir, insan dünyaya gələndə istedadlı doğulur. Sadəcə onu evdə istiqamət vermək lazımdır. Baxın, müğənnidir, şairdir, bəstəkardır, həkimdir, jurnalistdir, operatordur, redaktordur. Yəni, bunlar heç vaxt öz-özünə yaranmır. Yəni, istedad var, sadəcə istiqamət verəndə baxırsan ki, peşəkardırlar artıq bunlar. Bu, gözəl bir hissdir. Təşəkkür edirəm. Uğurlarım bol olsun, davamlı olsun. Və Arzu xanım, siz necəsiniz? Yaxşısınız? Yaxşıyam, çox sağ olun, Xuraman xanım. Təşəkkür edirəm. Əgər xoşbəxtlikdən danışırıqsa, mənə elə gəlir ki, yer üzərində nə qədər insan varsa, deyək ki, bir 7 milyarddan artıq, elə o qədər növdə xoşbəxtlik var mənim fikrimcə. Bilirsiniz, yəni hər bir insan öz xoşbəxtliyini fərqli-fərqli amillərdə görə bilir. Kim nədən əskikdirsə, kimin həyatında nə əskikdirsə, ola bilər insan var, sağlamlığı yoxdur, məsəl üçün, ağır bir xəstəliyə tutmuşdur. Onun üçün xoşbəxtlik öz sağlamlığına qovuşmaqda görür xoşbəxtliyini. İnsan var ki, Allah olmayanlara qismət eləsin, övlad həsrəti çəkir. Onun üçün, məsəl üçün, xoşbəxtlik, ən böyük xoşbəxtlik dünya malı deyil, heç nə deyil. Məsəl üçün, bir övlad sahibi olmaqdır. İnsan var, sağlamlıq, məsəl üçün, İraq olsun, deyək ki, məsəl üçün, əngəllidirlər. Onlar üçün, əlçatmaz bir arzudur, əlçatmaz bir xoşbəxtlikdir ki, məsəl üçün, keşkə onların tanın bütün əzaları yerlərində olardı. Amma belə baxanda, biz əgər, məsəl üçün, tutalım, siz səhər-səhər deyiniz ki, xoşbəxtsinizmi? Mən səhər-səhər öz evimdən çıxıb, öz ayaqlarımla, məsəl üçün, bu verilişə gəlib çatmışamsa, burada oturmuşamsa, hər şey gözəldir, aydın, sama, günəş, artıq müharibə yoxdur. Bunun özü çox böyük xoşbəxtlikdir və biz bunların hamısının dəyərini bilməliyik. Çox sağ olun. Və bir şey oxumaq istəyirəm. Yəni, əslində insan olaraq hər birimiz hər zərrədə bir xoşbəxtliyi gəzməliyik. Çünki insan, bilirsiniz, hər zaman razı düşməyən bir varlıqdır. Ona görə də yəni, narazılıqlar oradan yaranır. Hər zərrədə mən xoşbəxtlik gəzirəm. Ağacları silkələyən küləkdə, sabahlara qanad açan diləkdə, bir
zamanlar ağac idi, indi üstə otururlar, kötükdə. Sizcə mən düz axtarmıram? Bəs harada? Siz deyin biz bilək də. Yeri göyü sularına qərq edən buludda mı? İnsanları bədbəxt edib qovuşmağa ulduzda mı, ayda mı, çəməndə mi, çayda mı? Budur bir şikəst görürəm, ayaqda mı, qolda mı? İnsanı dünyadan edən gedər gəlməz yolda mı? Gəzirəm və hər zərrədə xoşbəxtliyi tapıram. Sən demə o hardaymış? Uşaqları sevindirən qardaymış. Tarlalara həyat verən çaydaymış. Gün işığın görə bilən gözlərdə, ürəkləri sevindirən sözlərdə. Sadəcə bir qaydaymış. Naşükür olar insan. Şikayət edər asan. Təşəkkür edirəm Arzu xanım. Çox sağ olun. Bu arada bir SMS səsləndirim. Daha sonra söhbətimizi davam edəcək. Deməli, bizim tamaşaçımız, daimi tamaşaçımız yazıb ki, sabahınız xeyirli uğurlu olsun. Qonaqlarınızı salamlayıram. Mətanət xanımı çoxdan da görmürəm. Deməli, Göyçaydan tamaşaçımız yazıb. Mətanət xanım hər zaman var. İndi sadəcə müəyyən səbəblərdən gəlmirdi. Amma bugündən sonra verilişlərimiz də olacaq. Xurama xanım, mən sizin verilişinizi izləyirəm. Çox xahiş edirəm. Alimlə boğulunu salamlayasını salamladıq bizim verilişimizə redaktoru, həm də prodüserimiz. Xoşbəxt anlar o zaman yaşayıram ki, səhər-səhər sizi görüm. Allahım, çox sağ olun. Təşəkkür edirəm. Amma görməyə də bilərsiniz. İnsan hər şeyə, hər an hazır olmalıdır. Həyat da qismətdir. Ona görə də çox bağlamayın mənə. Sizi sevirəm, əziz tamaşaçılarımız. Xoş sözlər yazmışsınız və birazdan SMS-lərimizi səsləndirəcəm. Amma bugün bir balaca sağlamlığımızdan danışaq. Çünki tənəffüs yollarında problemi olan insanlarımız var. Reklamlarımızın vaxtı demir. Aha, reklamlarımızı söyləyək, daha sonra proqramımızı davam edəcək. Əzlərimiz, hər biriniz bilirsiniz ki, bizim verilişimizə Milan Hospitalın sponsorluğu ilə baxırsınız. Odur ki, səhətinizdə hər hansı bir problem varsa, baş ağrı, hormonal dəyişikliyi, halsızlıq, yuxusuzluqdan əziyyət çəkirsinizsə, bundan əlavə diz oynaq ağrılar varsa, kürəyinizdə ağrı varsa, ümumiyyətlə, orqanizmimizdə bir balaca halsızlıq hiss edən kimi anındaca nə etmək lazımdır? Milan Hospitala gedib robot testdən bir testdən keçir. İnanın, sizin özünüzün möcüzəli bir aparatdır. Özünüzün hətta orqanizminizdə, məsələn, başımız ağrıyanda bilirik, elə deyilmi? Özümüzün xəbərimiz olmadığımız problemimiz haqqında bizə məlumat verəcək o möcüzəli test aparatı. Ona görə də nə edim, necə edim demirsiniz, ekranda gördüyümüz nömrələrimizlə əlaqə saxlayın. Tez bir zamanda sağlığınıza qovuşun. İndi isə reklamlar. Daha sonra studiyadayıq, söhbətimizi davam edəcəyik. Diqqətiniz bizdə olsun. Bax belə, əzlərimiz, proqramımız davam edir. Sponsorumuza təşəkkürümü bildirəm və bir şey qeyd edim ki, bugün koronavirusun, yəni hər birimiz bilir ki, yayıldığı bir vaxtı gah azalır, gah çoxalır, amma nə etmək lazımdır? Tədbiq olunan qaydalara hər birimiz əməl etməli. Çünki şükürlər olsun ki, mən artıq ictimai yerlərdə də olanda fikir verirəm ki, hər kəs maskadan istifadə edir, amma əvvəllər belə deyildi. Çənəmizdə ya da qollarımızda gəzdirdik, amma sağ olsunlar, indi bütün qaydalara əməl edirik. Niyə? Çünki bir ulaq bərabər olan bu virusa da qalib gəlir. Əlbəttə ki, bugün də studiyamıza dəvət etdiyimiz həkimimizlə həm söhbət olaraq tibbi suallarımız olacaq bugün məni və bizi izləyənləri maraqlandırır. Elə o haqda danışacaq həkim. Bax, bilirik ki, indi çox vaxtı azalır, biraz artır virusa yoluxanların sayı. Yenə şükürlər olsun ki, azalmalar baş verir. Amma yenə də bizim bilmədiyimiz bir şeylər var. Baxın, çox vaxtı birinin burnu tutulur və yaxud da ki, nəfəs yollarında nəfəs ala bilmir, hərarəti olur. Deyirlər ki, sən koronasın, nə yəqin? Artıq düzdür, məsafə saxlayırıq, onsuz da hamı ilə məsafə saxlayırıq. Oldu, olmadı. Yəni, bu qaydalardır. Amma buna baxmayaraq, bəzən insanlarda qrip əlaməti olanda, bax, bunu biz nədən bilək ki, biz bəlkə elə virusuq, bəlkə bizdə korona var, bunu vaxtında müalicə eləyək ki, gələcəkdə problem yaşamayaq? Təbii ki, ümumiyyətlə, aşağı tənəffüs yollarının infeksiyaları haqqında qısa bir məlumat almaq lazımdır. Yəni, temperaturun yüksək olması, boğazda ağrı, boğacaqda, boğazda qıcıqlandırıcı yanğıların olması, nəfəs darlığı, burun tutulması, iyi bilmə, qoxu bilmə qabiliyyətinin, dad bilmə qabiliyyətinin aşağı olması, hətta dəhşətli ağır formada halsızlıqların olması, ümumi zəifliklə getmək müşahidə olunan lap orta ağır dərəcəli halsızlıqlar, eyni zamanda baş ağrıları, əzil ağrıları, yuxusuzluq, beyində keyimə hissi, bu kimi hətta simptomlar da ola bilər və ağır simptomlardan biri temperaturun yüksək olmasıdır, sinədə ağrıların olması, döş qəfəsində ağrıların olması və aparıcı simptom, əsas simptom, öz kürəklərin olması, bəlğəmli və yaxud da quru. Yəni, bu, aşağı tənəffüs yollarının bütün infeksiyalarında ola bilər. Yəni, bunlar nədən ibarətdir? Bronxit, kəskin bronxit.
qrip. Bir de allergiyası olanlarda da olabilir, deyil mi doktor? Deməli, qrip, kəskin bronxit, sonra pneumoniyalar, onlar da aşağı tənəfüs yollarının artıq zədələnməsinə aiddir. Sonra xroniki bronxiti olan xəstənin bronxitin kəskinləşməsi, ağır obstruktiv bronxitlərin kəskinləşməsi, yəni hər bir bu yəni xəstəliklər, yəni adi bronxit olsun, pneumoniya olsun, qrip olsun, bunların törəciləri vardır. Yəni hazırki dövrdə sezon qripləri var. Yəni onlar hazırda mövcuddur. Qrip A-dır, B qrupudur. Sonra bakterial infeksiyalar həmişə sezonludur. Yayılan infeksiyalardır, pneumokoklar. Sonra influenza çöpləri ki, bunlar da həmin simptomları verə bilər. Yəni tənəfüs yollarının infeksiyaları, eyni zamanda göbələklər və viruslar. Aha. Viruslar sezon vaxtı, qış vaxtı çox nadir olsa da bakaviruslar da ola bilər. Hətta boğazla ağrılar, uşaqlarda anginaya qədər səbəb ola bilər. Və bizim ən çox ehtiyat etdiyimiz koronaviruslar. Yəni koronaviruslu xəstələrin sayı, yəni biz statistikanı izləyirik ki, bəzən düşür, bəzən qalxma tendensiyası olur. Amma bir fakt var ki, yəni bu xəstəlik sadə sağlam xəstəliklər qrupuna aid deyil. Yəni müəyyən göstəricinin aşağı düşməsi, ehtiyat tədbirlərinin aşağı düşməsinə dəlalət etmir. Yəni günəşin çıxması, havanın istilənməsi bu xəstəliyi söndürməyəcək. Xəstəlik son xəstə sağalanda sönəcək. Ona görə də hazırki durumda hər hansı bir temperaturun yüksəlməsi, əgər 2 gündən artıq davam edirsə və qrip, adi qrip əlamətləri, burun tutulma, burun axması müşahidə olunursa, bəzən 80% hallarda hələ də koronavirusdan şübhə halı qalır. Yəni təbii ki, insanlar, xəstələr həmin şikayətlər olan qrup xəstələr mütləq ən az özünü tədqiq eləməlidir və sahə həkiminə məsləhətləşməlidir, zəng eləməlidir və mütləq yaxıma verməlidir. Yəni biz hamımız birgə çalışıb bu xəstəliyi söndürməyə çalışmalıyıq. Yəni bu tək təbibin deyil, bu tək həkimlərin səyi deyil, hamımız çalışmalıyıq. Çünki biz hansı evdə nə qədər xəstə olduğuna məlumatlı deyilik. Ona görə də hər birimiz özümüzə düşən vəzifəni yerinə yetirməli mütləq şəkildə. Temperatur qalxdı. Əgər temperatur 4 gündən artıq yuxarıdırsa, burada nəinki koronavirusun artıq virus pneumoniyasından və yaxud da bakteriya pneumoniyadan şübhələnmək lazımdır. Və təəssüflər olsun ki, hələ də davam edir. Və ona görə ehtiyatlı olmağa çalışmaq lazımdır. Çox gözəl həkim. Baxın, deyilək ki, COVID testlərindən istərdim danışam. Yəni, vacibdirmi? Deməli, yəni, səbəbsiz yeri COVID testlərinin olunmağının bir mənası yoxdur. Mən peymətlərə də toxunacağım. COVID testi nədən məlumat verir? Məsələn, immunoglobulinlərdir, MVC-lərdir. Bunlar xəstə ilə kontaktın olub-olmadığı haqqında məlumat verir. Bunların vacibliyi bir qədər peyvəndə aidəti vardır. Yəni, hər bir xəstə bu virusu keçirib-keçirməmək haqqında məlumat ala bilər. Bəzən o ki, xəstələrdə heç bir ciddi bir şikayət olmur, halsızlıq olur. Zəifliyi ola bilər, kürəyində ağrılar ola bilər, amma qan analizləri, iltihab analizləri norma daxilində. Bəzən onlar yüngül gedişli pneumoniyalar, daha doğrusu koronavirus infeksiyaları da ola bilər. Yəni immunoglobulin M-in yoxlanması bu haqda məlumatı verə bilər. Yəni əgər immunoglobulin M çıxırsa, bu hazırda xəstəlik haqqında məlumat verir ki, bu xəstə hazırda xəstədir. Və yaxud da ola bilər ki, xəstədə cığ çıxsın. Yəni yüksək dərəcə çıxsın, 60-dan yuxarı, 70-i bu çox gözəl göstəricidir. Yəni bu insanın artıq ən azı 6 ay çox güclü immun sistemi var. Və belə xəstələrdə cil çox yuxarı olanda peyvəndlər belə, yəni ilk 6 ayda nəzərdə tutulmur. Yəni bunlar peyvəndlər də aidəti var. Xəstə təzə sağalıbsa və onun immun sisteminin cavab reaksiyası çox güclü olubsa, təbii ki, onun təkrarı qısa müddətdə peyvəndə ehtiyacı olmayacaq. Amma xəstələr olur ki, məsələn, üstündən 3 ay, 4 ay, 5 ay keçib və onların immunoglobulin C-ləri çox aşağıdır. Yəni onlar peyvəndə aid xəstələrdir, yəni olan immun reaksiyası çox zəifdir. Yəni M ola bilər ki, məsələn, testlərdə çıxır bəzən də atırlar məsləhət, çünki doktor bu nə deməkdir? M və C paralel gedir. Yəni M-in olması, C-nin çıxması bu xəstənin təbii ki, tam keçici olmasına da dəlalət eləmir. Amma prosesin tam sönmədiyində məlumat verir. Bəzən olur ki, bəzi xəstələrdə M-in bir ay, ay yarım davam etdiyini müşahidə aparırıq. Yəni bütün ölkələrdə belə hallar müşahidə olunur. Və kəskin, ən kəskin dövür ilk elə bir 14 gündən 21 günə qədər ehtiyatımızı tutmalıyıq. Yəni düzdür, bizdə 14 gün ərzində artıq xəstələr iş rejiminə buraxılır, əgər pneumoniya keçirməyiblərsə, yenə də o insanlar bir həftə müəyyən maska tədbirləri ilə özündən digərinə, hər hansı bir infeksiya keçməsinin, bəli, özünə düşən vəzifəni icra eləməlidir. Çox gözəl. Mətanət həkimə də məndən salamlar söyləyin, qonaqlarımızı salamlayırlar. Salam, gözəl, dəyərli aparıcımız Xuramanım, mən sizi
və qonaqlarınızı sevirəm. Çox gözəl mövzu ətrafında danışırsınız. Biz xoşbəxtlik xoşbəxtik, gözəl Allahımız var və güclü xalqımız var. Bir də doğma kanalımız var, Dünya TV-nin çox sevən tamaşaçıdır. Sizi kimi gözəllər, gözəli xuramanımız var və sevirəm sizləri çox. Bir də o sözü deməyin, Allah eləməsin, sizə heç nə olmasın, sizi sevirəm, sizlə nəfəs alırıq. Allahım, çox sağ olun gözəl sözlərinizə görə. Təşəkkür edirəm, bir əskər anası yazıb, minnətdaram. Və gözəl sözləri söylədiniz. Bəli, hal-hazırda deməli növbəti bir SMS-imizi səsləndirəcəm. Mənim Alın Yazısı adlı kitabım var. Sizi çox sevirəm. Məsləhət bilsəniz, inşallah proqramınıza dəvət edərsiniz. Çox sağ olun. Tamaşaçımız yazıb. Əlbəttə ki, bunu danışarıq verilişdən sonra. Çox sağ olun. Təşəkkür edirəm. Xoş sözlərinizə görə minnətdarım. İndi mənə aid olduğuna görə çox sözləri səsləndirmirəm, amma təşəkkür edirəm. Çox sağ olun. İfamız gəlsin deyəsən, eləmi? Bəli, əzlərimiz, tamaşaçılarımızın da xahişini nəzərə alaraq bir əskər anası yazıb ki, Könül xanım, o qədər gözəl oxudunuz ki, deyir, bütün deyir, bədənim, vücudum, yəni ruhum silkələndi, gözəl sözlər yazmış anacan, əllərinizdən öpürəm, bütün analarımızı Allah qorusun deyərək musiqimizlə proqramımızı davam edək. Olan olub, keçən keçib bəlkədə İndi daha köbələməyib yeri yox Olan olub, keçən keçib bəlkədə İndi daha köbələməyib yeri yox Gəlib mənim ki Əvvəlindən biri vardı biri yox Əvvəlindən biri vardı biri yox Uzaqdaydı mən istəyən olacaqlar Keçdi sazaqlar Atalıydı, analıydı uşaqlar Bizim evdə biri vardı, biri yox bizim evdə biri vardı Bizim evde biri var.
elə biri var, biri yox. Çox sağ olun. Yəni bu mən dəyərli sənətkarımız Zakir Əliyevin ifasında sevmişəm. Ona da çox sağ ol deyirəm ki, yəni bu mahnını mənə sevdirib. Çox gözəl. Təşəkkür edirəm Könül xanım. Həqiqətən də gözəl ifanı sizdə elə sevdiyimiz kimi də təqdim elədiniz efir vasitəsilə. Zakir müəllimi də salamlayıram. Allah ona can sağlığı versin. Çox yaxın dostumuzdur və Allah bütün sənətkarlarımızı qorusun. Həqiqətən də gözəl ifa idi. Minnətdaram sizə. Bir SMS-imiz var. Tamaşaçımız yazıb ki, sizin proqramınızı sevə-sevə izləyirik. Minnətdaram hər birinizə. Çox sağ olun. Və deməli, ana əsgər anası yazıb ki, çox xahiş edirəm. Mənim SMS-imi səsləndirin. Qonaqlarınızı salamlayıram. Könül xanım sizədir. Məhz sizə görə ki, İfalarına görə çox sevirəm, tez-tez dəvət edin, baş üstə, gözümüz üstə. Əlbəttə ki, mənə aid olan sözlərə görə də anacan, əllərinizdən öpürəm, Allah sizi qorusun, söyləyirəm. Və proqramımıza davam edir. Bugün xoşbəxtlikdən danışırıq. Deməli, çoxlarımız yazmışsınız ki, səhər-səhər sizi izləyəndə özümü xoşbəxt hiss edirəm. Vallahi elə mən də sizi görəndə, bizim burada gözəl komandamızı görəndə, yəni sabahımızın yaradıcı heyətini görəndə, inanın ki, bəlkə də məndən xoşbəxt insan yoxdur bu həyatda. Və istərdim ki, Məsanət xanım, sizə də çox aylı SMS-lər gəlibdir. Çoxdan da görmürlər və sizin üçün darıxdıqlarını hətta söyləyən insanlarımız var. Biz necədə efir bax budur da. Məsəl üçün insanları görürlər, bağlanırlar, sevirlər və olmayanda darıxırlar. Həqiqətən də bu reallıqdır da. Bunu danmağın yeri yoxdur. Yəni sizi də sevən xəstələr var ki, hansı ki deyirlər ki, çox sevgi ilə bizə qarşıdır. Əslində qalsa elə belə də gözəldir. Bugün biz virusdan danışaq, yəni virusa yoluxmamaq üçün və yaxud da ki, biz bəlkə söylədiniz ki, virusa yoluxub təzədən yenidən yəni aktiv həyata dönüş var ki, hansı ki biz yenə də o insanlardan məsafə saxlayırıq, elə deyilmi? Baxın, bir çox insanlarımız var ki, hərə bir cür o virusu. Məsələn, elə insan var ki, ayaq üstə deyir, keçirdim, getdi. Yəni yüngül keçirdir, amma ən azından hansı əlamətlərdən biz bilə bilərik ki, qarşımız biz ictimai yerdə olan insanlar, qarşımızdakı insanda bu virus var, biz özümüzü qoruyaq. Hansı əlamətlər daha çox? Məsələn, deriz qripdə, məsəl üçün, nəfəs yollarında hərarət olur. Bəzən olur ki, iyi bilmə, dad bilmə olmayanda, elə adi qripdə də olur ki, qrip olur, burnu tutulur, elə deyilmi? Yəni, bunu biraz izah edək, buyurun. Sadalımız bütün şikayətlər hər bir növ tənəfüs yolları infeksiyasına aiddir. Aha. Hər birinə. Amma onun nə dərəcədə kimdə olmadığını xəstə özü bilir. Yəni, onu qoyuruq xəstənin insafına. İnsan var ki, onun bir neçə gün boğaz ağrısı olur, amma kiməsə məlumat vermir. Və deyir ki, adi bir boğaz ağrısıdır və sərbəst şəkildə ictimai yerlərdə, hətta qonaq belə gedir. O, ola bilər sadə boğaz ağrısını 2 həftə keçirəcək, onun digər bir ağrışması olmayacaq. Amma getdiyi yerdə çox təəssüf olsun ki, ağır bir formada bir kəsə ötürülməsinə və o kəsin necə keçirəcəyi artıq məlum deyildir. Yəni, koronavirus infeksiyasından ehtiyat etməyə dəyərmi? Bəli, dəyər. Yəni, onu tutmamağa çalışmaq lazımdırmı? Bəli, çalışmaq lazımdır. Amma tutmuş olsa, qorxmaq yox, daha çox tədbirli olmaq lazımdır. Hər bir insanın immun sistemi, hər bir insanın yaşı və yanaşı xəstəkləri böyük rol oynayır. Birinci dalga ilə ikinci dalga çox fərqli oldu. İkinci dalgada əksinə immun sistemi çox güclü insanlar daha çox tələf oldular və ağır keçirdilər. Nəyə görədir? İkinci dalgada immun reaksiyada virusa qarşı o dərəcədə immun reaksiya oldu ki, öz ağciyərin başladı həmin immunitetimiz zədələnməyə. Ona görə də immun sistemi zəif insanlar daha asan sağalmalar müşahidə oldu. Və sonraki dalgalar gələcəkmi, necə vəziyyətdə olacaqmı, onlar haqqında tam məlumatlar olmadığı üçün ehtiyatlı yenə də olmalı. Çünki hazırda bu dəqiqə xəstəlik hələ davam edir və müəyyən hallarda hətta uşaqlar bəzən sual verilər ki, tuta bilər, bəli, uşaqlar da tuta bilər. Hətta Amerikanın özündə, Almaniyada, Avstraliyada belə kliniki tədqiqatlar aparılıb, müəyyən məktəblərdə araşdırmalar aparılıb. Bəli, uşaqlar tutur 18 yaşına qədər, ta 4-5 yaşında, 18 yaşında aktiv tutulmalar müşahidə olunur. Uşaqlar da bir cür keçirə bilər, yüngül də ola bilər, ortada ağır keçirənlərdə müşahidə oluna bilər. Uşaqlar keçici ola bilər, bəli, uşaqlar da keçici ola bilər ki, uşaq yüngüldür, adi bir narahatçılığı var, halsızlığı var, amma başqa simptom vermir. Amma böyüklər, nənəsinə, babasına keçirə bilər. Ona görə də maksimal şəkildə, yəni dövlət bizə şərait yaradıbsa, biz də o bacardığımızda karantin dövrünü müəyyən sərtliyin hələ gözləməliyik, maskalardan istifadə eləməliyik. Çünki kimsə deyə bilməz ki, biz nəsən studiyada 4 nəfərik. Hansımızda hansı virusun daşıyıcısı olduğumuz haqqında məlumatımız yoxdur. Heç kimimizin kəskin bir simptomumuz yoxdur. Yenə də bizim tam sağlam olmalarımız haqqında məlumat vermir. Ona görə də bəzən xəstələr immunoqlobin M və C haqqında, yəni
özü haqqında məlumat bilmək üçün ki, mən keçirmişəm və yaxud hazırda xəstəyəm, nadir hallardır. Yəni, hamıya aid deyil. O vəziyyətlər ki, məsələn, o insan tez-tez ictimai yerlərə gedir. Məsələn, müğənnilərdir, yazçılardır, şairlərimizdir, sonra televiziya işçiləridir, həkimlər də biz ictimai yerlərdəyik, daim xəstələrlə kontaktdayız. Bizim müəyyən testlərimizi eləmək bizə vacibdir. Çünki mən, məsələn, tam məlumat deyəm ki, mən hazırda xəstə deyiləm, mənim immunoqlobulin C-im var, çünki mən 2 ay əvvəl tutmuşam. Yəni, söhbət ondan gedir, insan ictimai yerə gedirsə, aktiv gedirsə, iştirak etsə, onun özü haqqında tam məlumatı olmalıdır. Ki, biz keçici olmayaq, belə başqa qorunma yoxdur. İkinci faktor isə koronavirus virusun əsas xüsusiyyəti nədir? Pneumoniya vermək. Və yanaşı xəstəlikləri olan insanlar bunu ola bilər ağır keçirsinlər. Və mən müşahidə apardım ki, kimin pneumoniyası artıqdırsa, yəni çəki artıqlığı olan insanlar, qaraciyər mədəaltı vəzi problemi olan insanlar, ürək damar problemi olan insanlar çox ağır keçirdi bu xəstəlik. Və ölüm halları onlar arasında daha çox oldu. Əslində qalsın, mən bugünkü mövzumu daha çox metabolizmlə istəyirdim danışım. Pneumoniyanın verdiyi fəsadlardan və pneumoniyanı geri qaytarmaq mümkündürmü? Qaraciyər pneumoniyasıdır, mədəaltı vəzinin zədələnməsidir, sonra insulin dirənci geri qaytarmaq mümkündür. Mövzu məsələn qalsa mənim oydu. Yəni niyyətim oydu, çünki o mövzu çox aktualdır. Bəli, bəli, insulin dirəncini geri qaytarmaq mümkündür. Vaxtında əgər xəstə müraciət eləyirsə, biz onu 5-6 il sonra baş verəcək şəkərdən qurtara bilərik. Çox gözəl. Bax, bu idəsində qalsa istəyəm, amma durum elədir ki, bizim vəzifəmiz xalqı maarifləndirməkdir. Əlbəttə ki, həkim, biz lazımdır ki, bizi izləyən izləyəcəyimiz hər birimiz qorunaq, məsafə saxlayaq, yəni maskalardan istifadə edək. Çoxlarımız əvvəllər taxmırdılar, amma indi baxıram ki, yəni ictimai yerlərdə, hər yerdə səliqəli şəkildə deməli dayanacaqlarda, marketlərdə maskalardan istifadə edirlər. Nəyə görə edirik bunu? Özümüz üçün, özümüzü qoruyaq və yaxud da ki, kimin daşıyıcı olduğundan belə xəbərimiz yoxdur. Və tamaşaçılar suallar yazıblar. Mən bu sualları birazdan səsləndirəcəm. Amma istərdim ki, mövzumuzla bağlı tamaşaçılarımız çox gözəl sözlər yazıblar. Sonra oxumayanda inciyirlər. Mətanət doktor deyirlər ki, siz bizim SMS-imizi niyə oxumursunuz? Mən indi oxuyacağım SMS-lərinizi. Xoşbəxtliyi kimi nədə görür? Biri yazıb ki, mən xoşbəxtliyi evladlarımın sağlamlığında görürəm. Nə gözəl. Bir ana yazıb ki, mən evladımı hər səhər qucaqlayarkən deyirəm, ay Allah şükür, yuxudan oyandım, balamı gördüm. Nə gözəl. Bir ana yazıb ki, səhər-səhər ailəmlə bir yerdə nahar edəndə özümü xoşbəxt hiss edirəm. Bir tamaşaçımız yazıb ki, sizi səhər saat 9-da görəndə xoşbəxt oluram. Nə gözəl. Siz hər zaman saat 9 tamamda izləyə bilərsiniz. Bizi bütün yaradıcılığımıza da təşəkkür edir ki, bax bizi belə hazırlayıb, yəni mövzumuzla bağlı, deməli çıxışlarımızla sizə təqdim edirik. Və indi isə əzizlərimiz, əziz izləyicilərimiz hal-hazırda bugün çox maraqlı mövzu ətrafında söhbət edirik. Təbii ki, bugün həm xoşbəxtlikdən danışırıq, həm poeziya söykənirik, həm musiqimiz var, həm də ara sıra tibbi suallarımız var ki, həkimimiz cavablandıracaq. Bizim reklamlarımızın vaxtıdır, yoxsa? Çox gözəl. Və əzizlərimiz, əziz izləyicilərimiz, mən birazdan nəzərinizə çatdırım ki, çox maraqlı bir söhbətimiz olacaq. Onu sizə çatdıracağım. Yəni, tamaşaçılarımız da bilirlər ki, biz hər zaman maraqlı mövzularla, yəni bugünkü mövzumuz da çox maraqlıdır. Amma istərdim ki, bugün nəzərinizə çatdırım ki, əzizlərimiz, əziz izləyicilərimiz, hal-hazırda dünyasını dəyişənlər var ki, onlar haqqında istərdim ki, nəzərinizə çatdırım. Bugün xalq artisti. Təqvimdən danışmaq istəyirəm, əlbəttə ki, əzizlərimiz. Birazdan o haqda danışaram. İndi isə istərdim ki, Arzu xanım bir şeirimizi söykənə, bir poeziya söykənə şeir səsləndirək, sonra söhbətimizi davam edəcəyik. Bəli, təşəkkür edirəm, Xuraman xanım. Siz bayaq çox gözəl bir söz dediniz. Nə dedim? Artıq bu xoşbəxtlik. Dediniz ki, insanlar öyrəşirlər, verilişdə gördükləri insanlara, olmayanda darıxırlar. Həkimimiz nə xoşbəxtdir ki, ondan ötürü xəstələr darıxır, elə deyilmi? Yəni, düşünürəm ki, insan xoş o insanın halına ki, yəni ki, o həyatını elə yaşayır ki, hər zaman ondan ötürü darıxan var və yaxud da yaxşılığını istəyən var. Onun üçün kimlərsə dua eləyir. Bilirsiniz, bu insanın özündən asılıdır. İnsanın hər şey, bəli qismət deyilən, alın yası deyilən əlbəttə ki, var. Amma ki, çox şeydə insanın bir şüurlu varlıq olaraq özündən asılıdır. Biz elə eləməliyik ki, biz özümüzü xoşbəxt etməyi bacarmalıyıq. Necə eləməliyik? Yəni, məsəl üçün deyim ki, elə yaxşılıqlar, elə gözəl əməllər etməlisən ki, hər zaman, necə deyim, bunun müsbət aurasını öz üzərində duyasan ki, hər zaman insanlar sənə hörmətlə yanaşsınlar, salam versinlər, bu öz böyük bir xoşbəxtlikdir. Bəli, bəli. Yəni, elə yaşayasan ki, xoşbəxt olmağı bacarasan, elə yaşayasan,
elə yaşayasan, büdrəməyəsən. Tali küləyinə titrəməyəsən, qürurunu görüb nadanlar qorxa, əllərindən tutub yıxılan qalxa. Hər kəsdən duyduğun salamın ola. Mələklər iblisin saçların yola. Savablar qazanıb sevindirəsən, ayaqyalın görüb geyindirəsən. Elə yaşayasan, heç ölməyəsən. Həyatda dərd, kədər heç görməyəsən. Cənnətə düşmək üçün ölmək şərt deyil. Qazan bu dünyada, gəzməsən veyil. Yaşat ki, sən özün də yaşayasan. Zalim olmayasan, səddaşmayasan. Üzünü görənlər gülümsəsinlər, əməli bətxaqlar dərs götürsünlər. Yaşasın insanlar, var olsun həyat. Qandallı ayağın qandalın kəs at. Məzluma zülm edib yamanlıq etmə. Yaxşılıq etməmiş dünyadan getmə. Əlbəttə, bu dünyada nə aparacağıq? Yaxşı əməllərimiz, yalnız və yalnız. Nə varımız, nə dövlətimiz, nə şanımız, nə şöhrətimiz, nə pulumuz, nə heç nəyimiz özümüzdən getməyəcək. Yalnız və yalnız yaxşı və pis əməlimizi bu dünyadan aparacağıq axirətə. Çünki dünyanın sonu gələcək, axirət məhkəməsi qurulacaq və hər birimiz əməl dəftərimizdə əməlimizə görə cavab verəcək. Odur ki, çalışaq ki, əməli salih, imanı kamil olaq və hər zaman ətrafdakı insanları sevək, hətta sevməyənləri belə sevək. SMS-lərimiz çoxdur, ara-sıra səsləndirim, sonra bizdən tamaşaçılarımız inciməsin və çox gözəl sözlər yazmışsınız proqramımıza. Mövzumuzla bağlı, səhər-səhər deyil, feyziyab oluruq. Səs yazanlara xahiş edirəm ki, yazı ilə yazı, çünki səs aça bilmərəm, canlı efirdir. Sevinç xanım yazıb, Xaçmazda sizi çox sevirəm. Sevinç xanım, çox sağ olun, mən də sizi sevirəm. Qonaqlarımızı salamladılar. Könül xanıma məxsusi salam göndərdi Sevinç xanım. Təşəkkür edirəm. Göyçaydan, deməli, Niyamətdin bəy yazıb Göyçaydan ki, Xurama xanım, verilişinizi izləyirəm. Anama salam deyin, çox sağ olun. Və bizi izlədiyinizə görə, deməli, dünənləri bizim verilişimizdə gənc müğənnimiz Mirəli ifa edirdi. Çox gözəl bir ifası bizim verilişimizin qonağı idi və anası bizi sevə-sevə izləyir. Mən onu salamlayıram, ona can sağlığı, xoşbəxtlik arzu edirəm. Çox sağ olun. Birazdan, deməli, Aynurə xanım yazıb Gəncədən. Xurama xanım, sizi sevirik, çox sağ olun. Moskvadan Təranə xanım. Tofiq bəy, həyat yoldaşları bərabər bizi izləyirlər evladları ilə. Çox sağ olun. Sevgilərinizi göndərdiyiniz üçün minnətdaram. Mövzumuzla bağlı yazıblar ki, yəni siz o qədər maraqlı verilişləriniz o qədər maraqlıdır ki, çox sağ olun. Ümumiyyətlə, Dünya Televiziyasında yayımlanan bütün verilişlər gözəldir. Bütün aparıcılarımız gözəldir və hər zamanda aktual mövzulara toxunuruq ki, heç olmasa verilişimizi izləyən hər bir tamaşaçı nə isə öyrənsin, həm özümüz öyrənirik, həm də bizi izləyən izləyəcəyimiz üçün maraqlı olsun deyə maarifləndirici mövzularımızla evlərinizin qonağı oluruq. Çox sağ olun, xoş sözlərinizə görə. Bəli, bir şey də nəzərinizə çatdırım ki, verilişimizi sevə-sevə izləyənlərin nəzərinə çatdırım ki, birazdan saat 11 tamamda faydası var proqramımız olacaq. Təbii ki, həm psixoloqdur, həm də həmkarımız Elnarə Nəsrəddin qızının təqdimatında daha sonra isə bütün tamaşaçıların sevimlisi, gözəl proqramımız olan tam səmimi söhbətləri ilə, qonaqları ilə, mövzumuzla evlərinizin qonağı olan Samir Bayramlının təqdimatında izləyəcəksiniz. Daha sonra digər verilişlərimizi sevə-sevə izləyin, çünki biz televiziya işçisi olaraq məhz sizlər üçün çalışırıq ki, hər zaman verilişlərimiz gözəl olsun və siz də sevə-sevə bizi izləyəsiniz. Və indi isə əzlərimiz, əzizləyəcəyimiz, studiyamıza dəvət etdiyimiz həkimimizlə də söhbət edək, çünki bugün maraqlı bir mövzu ətrafında söhbət edir və vacibdir. Hər birimiz özümüzü qorumalıyıq, amma reklamlardan sonra. Əzlərimiz, əziz izləyəcəyimiz hal-hazırda nəzərinizə çatdırım ki, verilişimizə Milan Hospitalın sponsorluğu ilə baxırsınız. Çox gözəl sponsorumuz, vəfalı sponsorumuzu efir vasitəsilə salamlayıram. Və Xurama xanımı, Laçın xanıma can sağlığı arzu edirəm. Çox sağ olsunlar ki, hər zaman mütəmadi olaraq xəstə insanların sağlamlığı uğrunda canlarını belə fəda edirlər. Yəni, gecələr yatmırlar. Əlbəttə ki, məhz buna görə də sizə təşəkkürümü bildirəm. Bütün həkimlərimizi Allah qorusun söyləyirəm və nəzərinizə çatdırım ki, bax, bugün çox insanlarımız mövsüm depressiyasını yaşayırlar, ümumiyyətlə adaptasiya ola bilmirlər, ən çox da gənclərimizdə halsızlıq, hormonal dəyişikliyi, affekt halına düşürlər, kəskin hərəkətlər edirlər, şübhələr edirlər, biri-birinə söhbət edən deyir, aha, məndən danışdı. Yəni, bu nevroloji problemi olan insanlarda daha çoxdur, kəskin olurlar və hər zaman şübhələr içərisində yaşayırlar. Bu və ya digər hallar yaşayırsınızsa, əsasən də bu cür insanlar gecələr də yatmırlar və
öz ürəklərində daha çox danışırlar. Amma bir şey unutmayın ki, ürəyimizə hər birimiz danışırıq. Yəni, dünən nə hadisə olubsa, ürəyimizə salmayaq. Onu dünən də qoyaq və bugün Allahın verdiyi gözəl ömrü xoş və mənalı yaşayaq. Çünki ömür qısadır, ölümün saatı yoxdur. Ona görə də sağlamlığımızı düşünək. Bunun üçün də dünəni dünən də qoyuruq və ruhumuzu sağlam edək. Nə edək? Milan Hospitalda robot test aparatında check-up olunaq. Odur ki, təşəkkür edirəm bizim sponsorumuza. İndi isə reklamlar, daha sonra studiyadayıq. Hasretinden yandı gönlüm, yandı yandı söndü gönlüm. Hasretinden yandı gönlüm, yandı yandı söndü gönlüm. Evvel yükseklerde dize indi şimdi gönlüm. Aramızda karlı dağlar, hasretim bağrımı dağlar. Başa geldi olmaz işler yokluğumda. Gönlüm, gözlerimde kanlı yaşlar, hasretin bağrımda kışlar. Başa geldi olmaz işler yokluğundan. Yaralarımı sarmaz oldum, yokluğundan öldü gönlüm. Aramızda karlı dağlar, hasretin bağrımı dağlar. Başa geldi gözlerimde kanlı yaşlar, hasretin bağrımda kışlar. Başa geldi olmaz işler yokluğundan. Öldü gönlüm yokluğundan. Gönül xanım, çox sağ olun. Gözəl ifaya görə, səsə görə, istedada ki, hər birinə təşəkkür edirəm. Çox sağ ol ki, bax, bugün müxtəlif mahnılarınla verilişimizə rəng qatın. Təşəkkür edirəm, çox sağ ol.
Ve əzizlərimiz, əziz izləyicilərimiz, əlbəttə ki, verişimiz devam edir, efirimiz canlıdır. WhatsApp'da istədiyiniz, yəni həkimə aid sualınız varsa və yaxud da ki, xoşbəxtliklə bağlı ola bilər ki, hər hansı bir sözünüz olsa yaza bilərsiniz ki, biz də onu efirimizdən, yəni sizin o SMS-lərinizi səsləndirə bilərəm. Amma bugün mənim üçün nə maraqlıdır? Baxın, İndi biz sağlamlıqdan danışırıqsa, çünki bugün də vacibdir ki, sağlamlığımızı qoruyaq və ətrafdakı insanlardan bizə virusun yoluxmaması üçün nələri bilməliyik. Və mən istərdim ki, həkim, mətanət doktor, üzünüzdə o qədər təbəssüm var ki, həqiqətən bu həkimdə belə bir təbəssüm olanda insana həqiqətən stimul verir, həm də motivasiyadır. İndi motivasiya sözü dəbdədir, həqiqətən də Allah sizi qorusun. Doktor, baxın, biz COVID testlərindən danışdıq ki, bu vacibliyini ki, yəni zəruridir. Elə deyil mi? Müəyyən. Həkim istəyi, həkimin yəni məsləhəti varsa və ictimai yerlərdə aktiv iştirak edən insanlara bəli zəruridir. Mütləq lazımdır ki, olsun. Bax, mən nəyə soruşmaq istəyirəm, həkim? Çox insanlar var ki, virusa yoluxdular və müalicə olundular. Təzədən aktiv həyata döndülər. Mən üçün nə maraqlıdır? Bu, həmin o insanlar yenidən virusa yoluxma ihtimalı var mı? Təbii ki. Birinci dalğada yoluxanlar ikinci dalğadan 90% hamısı yenidən tutdu. Yəni, o immunitetin qalma dövrü təxminən 4-5 aydır. İnsan var 6 ayda ola bilər, 7 ayda ola bilər. İnsan var çox güclü immun sistemində təkrar yoluxma olmaya bilər. Amma hər halda təkrar yoluxmalar çox oldu. Və biz bu virusla təzə qarşılaşdığımıza görə bir ildə də artıq olur. Ona görə də mutasiyalarda nələr baş verəcək, necə gedəcək tam aydın deyil. Və ona görə də mən öz xalqıma müraciət edirəm ki, peyvənd olunsun. Yəni, peyvənd olunmaq hər halda xəstəkdən daha yaxşıdır. Bəzən mifilər gəzir, gülməli müəyyən komik videolar hazırlayırlar. Bunlar əksinə qalsa, əks təbliğatdır, olmaz. Biz bacarmadığımız qədər çalışmalı ki, bu xəstəlik aradan qalxsın. Yeni yoluxmalar olmasın. Yəni, peyvənd həmin o virus vaksinasiyasıdır ki, virusa qarşı qısa müddətdə müəyyən antitillərin yaranmasına səbəb olur. Yəni, o peyvəndin davam dövrü 6 ay mı olacaq, 1 il mi olacaq, ömürü olacaq, onu tam dəqiq deyə bilməsək də belə, hər halda növbəti yoluxmaların sayını azaldırıq. Növbəti yoluxmaların sayı azaldığına görə artıq demək olar ki, xəstənin düşmə tendensiyası artır. Mən burada nəyə toxunmaq istəyirəm daha çox? Bəzən xəstələr çağalır. Ağır pneumoniya keçirənlər də, yüngül keçirənlər də, amma pneumoniya keçən çox sevən hissə xəstələrdə sonradan ağciyərdə müəyyən patologiyalar yaranır. Bəkləşmə ilə bağlı, ağciyər funksiyasının düşməsi ilə bağlı, nəfəs darlığı ilə bağlı. Və bu xəstələrdən, yəni, məsləhətim odur ki, mütləq şəkildə həkimlərə müraciət eləsinlər. Hətta koronavirusdan sonraki sindrom artıq təsdiq olunub, xəstə sağalan 2-3 ay sonra belə onlarda oynaq əzilə ağrıları, nəfəs darlığı, ürək-damar probleminə bağlı şikayətlər, xüsusən beyin şikayətləri, yaddaş zəifliyi, bəzən xəstələr deyil, beynimdə küy var, elə bilirəm, heç nəyə dərk eləmirəm, diqqət zəifliyi kimi əlamətlər meydana gələrsə, bunun artıq müəyyən fəsadların olduğuna dəlalət edir və o xəstələr mütləq şəkildə həkimlərə müraciət eləsinlər, qalıq qalmasın. Tənəffüsün funksiyasının bərpası zaman aparacaq. Çox gözəl, həkim. Mən istərdim ki, bizi izləyənlərin nəzərinə çatdırım ki, hal-hazırda mətaniyyət doktorla əlaqə saxlamaq istəyirsiniz, ekranda gördüyünüz nömrə ilə yəni zəng vura bilərsiniz, hər hansı bir sözünüz, sualınız varsa. Təbii ki, telefon vasitəsilə müalicə olmur, amma ki, özünüzə aid nəsə bir fikriniz, sualınız olsa, həkimizə müraciət edərsiniz. Bəzən olur ki, həkimin nömrəsinə zəng vurulur ki, məndə filan diaqnoz qoyulub və müalicə edin, amma mən bir daha deyirəm ki, telefonla müalicə yox, təbii ki, diaqnozlarınızı gətirir. Siz nə müalicə almışsınız, həkimimiz isə özü sizə yəni, istiqamət verəcək ki, nə edə, necə də hansısa bir xəstəliyin aradan qaldırılması üçün. Yenə də keçək SMS-lərimizə, təməli mövzu ilə bağlı xoşbəxtlikdən yazan insan yazıb ki, uzun müddətdir mən bu hissi yaşayıram və ətrafımda olan insanlarla bərabər çox gözəl yaşayın, davam edin. Hər zamanda xoşbəxtlik arzu edirəm bizi izləyənlərimizə. Mən Işıq xanım yazıb ki, verilişiniz də gözəldir, qonaqlarınız da çox sağ olun. Təşəkkür edirəm. Deyir ki, insan hər şeyi könlünün gözü ilə görürsə, inanın ki,
Ümumiyyətlə, çirkin heç nə yoxdur onun gözündə. Çirkablığın içindən belə gözəlliyi seçir. Çünki könlünü gözəldir. Ona görə də könül gözü ilə bizi izləyənlərə minnətdarım. Çox sağ olun. Hər zaman böyle gözəl sözlər deyin. Çünki biz insan olaraq xoş söz deməyi bacarmalıyıq. Və bu da özü də nədir, doktor? Xoşbəxtlikdir. Hər insan gözələ gözəl demir. Şəxsən mən gözəl görəndə elə bilirəm mən də elə gözələm. Və yaxud da ki, bir gözəl geyimli xanım görəndə elə bilirəm ki, o biz necə, o insanın öz içində olmalıdır o biz. Mən çox adama, ona görə xoşbəxtəm. Çox adama gözəl deyirəm. Mənə deyirlər, zövqün yoxdur. Çünki insanlarda eybəcərliyi axtarmağı sevmirəm. Yəni o xoşbəxtlikdir, elə deyilmi? Yəni onu deməyi bacarırsanız, bu özü bir xoşbəxtlikdir. İnsan qəlbi gözəldirsə, hər şeydə də gözəlliyi axtarmalıdır. Ümumiyyətlə, hamıya sual verdiniz məndən başqa. Xoşbəxtliyə də mən istəyirəm bir neçə fikrimi bildirim. Mənim fikrimcə, xoşbəxtlik nəfsin toxluğudur. Aha. Yəni insan doğulduğu gündən, ta körpəlikdən, ana südünün dadını bilib, sabah başqa bir şey versəniz, həmin o bir şeyi istəyəcək. Yəni insanın dadını dəyişməyə, nəfsinin artmağına meyilli bir varlıqdır. Amma o insanlar ki, olduğundan qani olub, həqiqətən onun dəyərini itirməyənə qədər bilirlərsə və o insanlar həqiqətən xoşbəxtdir. Nəfsi tam insanlar. Həqiqətən, bax, yuxudan dururuq, deyir, duamız var. Bizi öldürdükdən sonra dirildən Allah həmd olsun. Əlbəttə. Yəni, gecə bizi Allah öldürə bilərdi. Bəli, bəli. Amma yuxuda oyaqdı. Biz sabahı açdıq, günəşi gördük, evlatlarımızı gördük, yaxınımızı gördük, özümüzü gözlüdə sağ-salamat gördük, əlimiz, ayağımız ola da bilər, olmaya da bilər. Yəni, nəfəsimiz oldu. Bəli, bu artıq şükrümüzün, bir, yəni, xoşbəxtlik şükrə bağlı olan bir histi. Şükür də nədən irəyə gəlir? Nəfsin toxluğundan. Əlbəttə. Yəni, ya var, ya yox. Ya insan xoşbəxtdir, ya yoxdur. Orta bir şey, hiss yoxdur burada. Yəni, bu düşüncə tərzidir. Ötəri bir hiss edir, əfal ruhiyyə deyir ki, bugün pis oldum, sabah səhv oldum, sabah yıxıla bilərəm, bugün Allah uzasını övladımı itirə bilərəm, onun xoşbəxtlik təcəksə demək bizim xoşbəxtlik anlamımız səhvdir. Xoşbəxtlik anlamı insanın Allaha olan o şükür hissindən ibarət olan doğum bir anlamdır və o hiss insanda varsa insan heç vaxt bədbəxt hissi olmur. O zaten xoşbəxtdə doğulduğuna və Allahı onu seçib insan yaratdığına göyərti yarada bilərdi, bitki yarada bilərdi, bir alma yaradardı, birinin mədəsində yeyilib gedərdi. Amma onu düşünən varlıq olub, sevdiyi varlıq insan yaradıb. Allah onu artıq xoşbəxtliyi ilə müjdəliyib. Kifayətdir mənə elə gəlir. Çox gözəl, əlbəttə ki, qonaqlarınızı salamlayıram. Həkimimiz çox gözəl dedi. Əsl xoşbəxtlik elə budur. Çox sağ olsun, doktorumuzu salamlayıram. Həyatı, taliyyə ilə razılaşa bilən artıq xoşbəxt. Əlbəttə, çox sağ olun, gözəl sözlər yazmışsınız, minnətdaram. Salam Kuraman xanım, tamaşaçılar da yazıbdı. Sizi sevirik, istəyirik ki, mama sizi çox istəyir. Sizi də xahiş edirəm ki, mama indi sizi izləyir, onu sevdiyinizi biləsiniz. İradə xanımdır. Mən də sizi sevirəm. İnanın, mən siz belə gözəl sözlər yazdıqca o qədər sevinirəm ki, həqiqətən də çox sağ olun ki, bizi izləyirsiniz. Tamaşaçımız yazıb, Sabirabaddan yazıram, sizləri salamlayıram. Dünən anam Elnarənin ad günüydü. Onu ürəkdən təbrik edin. Mən ananızı ürəkdən təbrik edirəm. Ona can sağlığı arz edirəm. Allah analarımızı bizim üstümüzdən, onların dualarını əskə etməsin. Varlığına həmişə sevinin. Çünki mən həmişə deyirəm ki, analarımızı əzizləyin, xoş sözlər deyin, qoxlayın. İnanın, ana qoxusundan gözəl qoxu ola bilməz. Düzdür, evlat qoxusu da gözəldir. Ana qoxusu, mən o kitabın da qoxusunu sevirəm. O təzə kitab olan necə gözəl qoxu gəlir. Amma ana qoxusunu, onun saçını qoxlayın. İnanın, cənnət qoxusu. Ona görə də hər gün ananızı qoxlayın, əzizləyin, xoş söz deyin, ürəyi nə istəyir, alın. Ad günündə özəl, yəni qeyd edin, təbrik edin. Bilis necədir, bugün anamızı biz sevməsək, sabah nəsə bir hadisə baş verəndə kaş gedirik. O kaşkelər olmaması üçün vaxtında ananızı sevin. Deməli, mənim atam yoxdur, həmişə anaya daha çox anamla danışıram, atamın da qoxusunu anamdan alıram. Ona görə də əzizlərimiz, valideynlərinizi, ətrafınızda olan dostlarınızı, iş yoldaşlarınızı həmişə sevin. Çünki mən bir daha söyləyirəm ki, biz bugün gördüyümüz insanı sabah görməyə bilərik və sonra ömrümüzün sonuna qədər kaş gedəməyək. Ona görə də əzlərimiz, bax belə gözəl sözlər yazdığınıza görə hər birinizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Və Arzu xanım, sizə də xoş sözlər yazıblar, minnətdaram. Balakəndən tamaşaçımız yazıb ki, mətanət doktoru xüsusilə salamlayıram. O dünyanın ən yaxşı həkimidir. Kifayət Balakəndən yazıb, onun xəstəsiyəm, çox minnətdaram. Yəni, siz onu müalicə eləmişsiniz. Siz tanıdım, bəli. Sizə sevir, təşəkkür, tamaşaçımız yazıb. Kuraman xanım, bacım oğlu Əsgərin fevralın 3-ü doğum günüdür. Bizim adımızdan təbrik edərsə, zəhmət deyilsə, hörmətlə dayısı Mübarək bəy.
Şabran rayonundan. Çox sağ olun, təşəkkür edirəm. Mətanət xanımı sizin vasitənizlə təşəkkür edirəm. Sizi salamlayıram. İlana yazır tamaşaçımız. Çox sağ olun, təşəkkür edirəm xoş sözlərinizə görə. SMS-lərimiz çoxdur, amma ara sıra səsləndirəcəm ki, inciməyəsiniz. Arzu xanım, söhbətimizi davam edirik. Bəli, həqiqətən də gözəl şeylər yazırsınız, həm də müəlliməsiniz. Baxın, məktəbdə bəzən olur ki, uşaqlarımız, gənclərimiz, yeniyetmələrimiz, yəni sizin ətrafınızda olan mən uşaqlardan söhbət eləmək istəyirəm ki, bəzən olur ki, üzlərinə baxırsan təbəssümləri yoxdur, qəmlidirlər. Onlarla dialektik yol necə tapırsınız? Bir xanım olaraq, müəllim olaraq, ziyalı olaraq. Çox gözəl bir mövzuya toxundunuz. Yəni aktual bir mövzudur. Yəni təhsil sahəsində müəllim-şagird münasibətləri çox necə deyim sizə, vacib bir münasibətlərdir. Çünki bilirsiniz, şagirdlərin biz onlara bilik veririk öz yerində. Amma şagirdlərin o mənəvi dünyası var. Hansı ki bir müəllim onun o mənəvi dünyasını, yəni sındıra da bilər. Mən hər zaman deyirəm ki, mən çalışıram uşaqlar məktəbdən gedəndə. İndi məni görür yəqin ki, şagirdlər. Əvvəla icazənizlə bütün təhsil işçilərini salamlayıram, şagirdlərimizi, müəllimlərimizi, işlədiyi məktəb kollektivini. Mən hər zaman deyirəm ki, biz çalışmalıyıq ki, savad vermək azdır. Ən azından savadı öz də oxuya bilər yeri gələndə, özü də ala bilər. Amma müəllimə hörmət deyilən bir amil ki var, biz onu şagirdin qəlbində qazanmaq bacarmalıyıq. Mən hər zaman belə düşünmüşəm ki, hər zaman hər yerdə deyirəm ki, biz çalışmalıyıq elə eləyək ki, şagird məktəbi bitirib gedəndən sonra məktəb haqqında hər zaman xoş düşüncələri yaransın. Deməsin ki, nə yaxşı ki oldu ki, mən bu məktəbi axır ki qurtardım, getdim. Mən bunu özüm üçün, öz ünvanına şəxsən böyük bir bədbəxtçilik və düşünürəm ki, pedagoji fəaliyyətimi yerinə yetirməmiş hesab edərəm, əgər mən, məsəl üçün, vəzifəmizi belə düşünərsə şagird. Çox gözəl, təşəkkür edirəm. Həqiqətən də gözəl fikirlər söylədiniz, amma Könül xanımın ifası ilə proqramımızı davam edək. Gülümün
ağlatma gel. Göl çamanda yar gözleyen sevgilimi ıslatma gel. Yağma yağış, yağma yağış, ben görüşe tel esirem. Hanım, güzel ifad sözler de. Çok insanlar yağışı sevmir ama yağışı sevmek güzel istir. Ve mahnı hakkında kileni söyle. Bu mahnı hakkında yağma yağış. Mikrofonla zahmet olmasa. Bu mahnı da benim en sevdiğim mahnılardan biridir. Sözleri Bəxtiyar Vahabzadiye aittir. Çok güzel mahnıdır. Belə deyim, ben yağışı sevirəm. Mən de sevirəm yağışı. Yağış yağanda dincəlirəm, xoşbəxt oluram. Ona görə də yəni bu mahnını sevdiyimə görə yəni repertuarıma daxil elədim. Çox gözəl. Yağış yağsın. Deyir qəlbimizdəki kini, küdurəti, qəmi, giləyi yusun aparsın. Və doktor, bir sual yazılıb tamaşaçımız. Ümumiyyətlə sizə çox sağ olurlar, çoxdur. Təşəkkürlər çoxdur. İndi hamısını səsləndirə bilməyəcəm, amma incimiyim bizdən vaxtımızı. Yəni biz istəyirik ki, qənaət edək ki, həkimimizlə də tibbi suallarımızı cavablandırsın. Doktor, biz virusdan danışdıq. Yəni necə edək ki, özümüzü qoruyaq, ümumiyyətlə ətrafdakı insanların virusa yoluxduğunu hiss etdikdə özümüzlə onlarla necə məsafə saxlayaq ki, bilək ki, artıq bu virusdur. Çox sağ olun ki, sualımızı geniş cavablandırırsınız. Amma məni bu gün nə maraqlandırır? Baxın, bir çox insanlarımız iyi bilmə, dadı bilmə, qoxu bilmə, ümumiyyətlə hərarətin olmaması da olur. Amma sonda məlum olur ki, sən demə bu koronavirusumuş. Bax, bu biraz qorxuludur. Təbii ki, o zaten bilinməyəcək. Ona görə o insanlar keçici olacaq. Və demədə heç bir virus yoxdur, amma o insanlar keçici olacaq. Keçici. Ona görə də xəstəlik qutarmır. Hətta bilənlər belə, yenə deyirəm, ictimai yerlərdə özlərini qorumurlar. Maskasız bəzən olurlar. Yəni bilirlər, bəli, olub belə şeylər bəli, ki, koronavirusu yoxdur. Yəni qrip əlamətləri var, boğazda ağrı var, eyni avtobuslardır, eyni məsələn ictimai yerlərdir, tutacaqlardan tutursan, magazinlərdir, bəli. Aktiv şəkildə, məsələn bəzi yerlərdə karantinlə bağlı, məsələn, bağlılıqdır, digər yerdə sıxlıqdır. Təbii ki, belə şəraitdə yoluxma ehtimalı daha yüksək olacaq. Təəssüf ki, bulan qarşını tam almaq olmur, tam magazinlərdə bağlamaq mümkün deyil təbii ki. Amma hər bir insan üzərinə düşəni ən azı eləməlidir. Qorusun. Maska hər iki tərəf taxılmalıdır. Çox sağ olun. Və maskanı da 2 həftə istifadə eləmək olmaz. Kontakt yoxdursa, xəstə yalnız havaya çıxıbsa 3 günə yararlıdır o maska. Amma gündəli ictimaiyyətdə daim kontaktda olan insansa həmin gün maska dəyişilməlidir. Yəni elementar quruluşlara riayət olunmalıdır. 3 saatdan bir deyilər, yoxsa gün ərzində. Gün ərzində. Yəni məsələn biz həkimlər tez-tez dəyişirik, çünki kontaktımızdan əlaqədar. Amma bir insan elə bir qabarıq kontaktı yoxsa, yalnız maqazinə gedib gəlirsə, o maskanı yuyub təkrar, indi maskaların növündən də asılı təbii ki, istifadə edə bilər. Amma aktiv ictimaiyyətdə olan insan gündəlik dəyişilməlidir. Çox sağ olun, doktor. Sualımızı cavablandırdınız. Bir də çox üzr istəyirəm. Bu da çox vacibdir. Yəni, müraciət edən xəstələrlə bağlı deyirəm. Koronavirusdan sonra kifayət qədər qarın getmələr, ishallar var xəstələrdə. Yəni, bu da ağır bir haldır. Yəni, onun bərpası mütləq lazımdır. Bəzən hamı onu antibiotik terapiya ilə əlaqələndirir. Tək antibiotik terapiyanın fəsadı deyil. Koronavirusun mədə-bağırsaq sehli qışasına verdiyi zədə ilə bağlıdır ki, yəni, bu problemlərdə bir qədər geç sağalır. Ona görə də olan müalicəsi ilə ciddi məşğul olmaq lazımdır. Çox sağ olun, həkim. Sualımızı cavablandırdınız. Deməli, Arzu xanımla şeir istədilər, amma birazdan səsləndirər Arzu xanım şeirimizi. İndi isə əzizlərimiz, əziz izləyəcəyimiz hal-hazırda mən tibbi suallarımızı cavablandırdığınıza görə sizə minnətdarlığımı bildirirəm. Çox sağ olun, SMS-lərimiz var. Həm mövzu ilə bağlı yazmışsınız, həm həkimimizə xoş sözlər yazırsınız və təbii ki, bugün hər birimiz istəyirik ki, nə edək? Həkimimizi dəvət etmişik ki, tibbi suallarımızı cavablandırsa ki, biz virusdan özümüzü qoruyaq mütləq şəkildə və
və yaxud da ki, virusa yoluxmuşuqsa, aktiv həyat tərzi yaşayırıqsa, ən azından bilməliyik ki, bizdə bu virus olub, yenə də məsafə saxlayaraq ətrafımızdakı insanları qoruyaq. İnanın ki, mən anamı 3 aydır görmürəm. Yəni, bu həqiqətən də mənim üçün dəhşətli bir haldır. Amma buna baxmayaraq, anamla heç olmazsa deyirəm, ana çıx eyvana bir səni görüm. Çünki nə etməliyik? Özümüzü də qorumalıyıq, anamızı da qorumalıyıq. Ümumiyyətlə, yaşlı insanları qorumaq lazımdır ki, onlar da bu virusa yoluxmasınlar. Ən çox da allergiyası olan və bronxial asma xəstəliyindən əziyyət çəkən insanları, yəni hal-hazırda bax, mütləq şəkildə məsafə saxlayaraq, tətbiq olunan qaydalara əməl edərək qorumalıyıq ki, bu virusa da qalib gəlir. Amma mən bilirəm ki, biz qalib gələcəyik, çünki biz birik, birlikdəyik. Bu virusa da qalib gələcəyik, ancaq hər birimiz əməl edərək. Və mən nəyi demək istərdim, əzlərimiz? Bilirsiniz ki, bugün bizim hər birimizin vacib olan amillərdən biri nədir? Yuxusuzluqdan çox insanlarımız əziyyət çəkirlər, amma bir mənalı şəkildə bilməliyik ki, yuxusuzluqdan əziyyət çəkən insanlar şəkərli diabet xəstəliyidir, bundan əlavə xərçəng xəstəliyidir, qəfil ölümdür. Ümumiyyətlə, bir çox xəstəliklər məhz bax bu yuxusuzluqdan əziyyət çəkənlər yəni yoluxurlar. Ona görə nə mənada? Bu özü bir ağır xəstəlikdir. Çalışın, yəni yataq rejiminizi mütləq şəkildə düzgün əməl edin ki, xəstəliklərə də qalib gələsiniz. Və çox insanlar var ki, gecə saat 3-dür, 2-dir, 4-dür, deyir, mən ümumiyyətlə yoxum yoxdur. Ona görə də biz, bax, bugünkü gündə immunitet də aşağı düşür və virusa da yoluxuruq. İndi isə mən həkim olmasam da, amma müəyyən bir mənada bir balaca həkimlərdən öyrənmişəm. Və buna görə də əzlərimiz, bax, İndi isə bizim sponsorumuzdan bir məlumat verim sizə. Əlbəttə ki, bugün biz xəstəliklərdən danışırıq. İmmunitetin aşağı düşməsi düşən insanlarda bu virusa yoluxma çox tez bir zamanda olur. Ona görə də biz ən azından check-up edəndə bilirik bizim orqanizmimizin gücü nəyə malikdir. Ona görə də nə etməliyik? Milan Hospitalda robot test aparatına keçərkən bizim hətta serotonin hormonunun aşağı və yuxarı olması haqqında bizə məlumat verir və bu da aşağı olarsa, yəni o zaman hər bir xəstəliyə biz düçar ola bilərik, yoluxa bilərik, yəni orqanizmimizdə çox xəstəliklər yarana bilər. Depressiyada, mövsüm depressiyasına əlavə, ümumiyyətlə depressiyada, halsızlıqda, danışmaq istəyirsə, sən heç kimlə əsəbi olursan, hamı ilə belə acıqlı danışırsan, bu və ya digər hallar bizim orqanizmimizdə yaranan nevroloji problemlərin təsiri nəticəsindədir. Ona görə də robot testdən keçirik, bir test edirik. Təbii ki, səhhətimizdə olan problemlər haqqında məlumatlı olacağıq. İndi isə reklamlar. Bax, belə əzərimiz proqramımız davam edir və bizim elə bax bu arada istərdim ki, sevimli tamaşaçımız olan Beyləqanla dünən bizim verişimizdə gözəl ifaları ilə həqiqətən də deyir, muğam tariximizdir. Muğam tarixin süzgəcindən gəlir və bugünə qədər xalqımıza qalan bir əmanətdir ki, o əmanəti hər zaman qoruyuruq və qoruyacaq biz və bizdən sonra gələn nəsillərimiz ki, hansı ki, dünən sənətkarımız, çox sevdiyimiz, gözəl bir ifaçımızın səsini eşitdik, Mirəlinə. Doğrudan da mən inanıram ki, bu uşağın, bu gəncin gələcəkdə həqiqətən də necə ki, bugün gələcəkdə də onu sevənlər çox olacaq. Mirəlinin anası bizi izləyir. Deməli, Təranə Şirinova deyir, daimi tamaşaçımız da hər zamanda sevə-sevə izləyir. Mən Təranə xanıma bir söz demək istəyirəm ki, biz necə də evlad nə qədər ananın, atanın başını ucu elirsə, ana bir o qədər xoşbəxt olur. Ana bir o qədər gözəlləşir. Bilirsiniz, evlatlar valideynin üzünə qırış salan evlatlardır. Yəni, onu kədərləndirirlər, qəmi ilə. Bax, bu cür evlatlar ki, var ki, hansı ki, Mirəli kimi uşaqla biz fəxr edirik. İnanıram ki, siz də elə evladınızla fəxr edəsiniz və fəxarətli evlatlarımızı Allah qorusun, söyləyirəm. Allah sizə də can sağlığı versin. Çox sağ olun ki, bizi hər zaman sevə-sevə izləyin, elə izləməkdə də davam edin. SMS-lərimiz çoxdur. Mən bir ikisini səsləndirim. Yazırsınız, yazırsınız, küsürəm sizdən, küsməyin. Qonaqlarınızı salamlayıram. Könül xanım, sizə bir zəhmət edərdim, çox xahiş edirəm. Tam səmimi Könül xanımdan çox xoşum gəldi, çox gözəldir, istedadlıdır. Amma soruşur tamaşaçımız, evlidir yoxsa subay? Elçi çıxdı belişdə, bax gördünüz sizə. Subayım, subay. Ha, çox gözəl. Tamaşaçımız söyləyir ki, çox gözəldir. Anamız bir ana yazıb, özdə ana yazıb, narahat olmayın. Yazıb ki, çox gözəldir. İnşallah qismət bilmək olmaz, bəlkə də bir xoş xəbərlərimiz olacaq, Allah qoysa. Biz necədir? Mən həmişə tamaşaçılar nəyi sezir, nəyi sevir? Müğənnilərimizin geyimi, davranışı,
oturuşu, bu bizim için çok vacibdir. Elbette ki, bizi izleyen analarımız da buna önem verir. 7'den 77'ye herkes bizi izleyir. Ona göre de bizim verişimizde de format budur ki, gelen konaklarımız hem geyimiyle, hem danışığıyla, davranışıyla, güzel sözüyle, söhbətiyle programımızda bize ayrılan bu iki saatte bizimle olur ve biz de sizinle oluruz. Odur ki, mən istərdim ki, Arzu xanım, bu arada bir poeziya da söylenir. Ne deyirsiniz? Necə deyirsiniz, eləyək. Gözəl bir şeyiniz var mı? Bilmirəm nə dərəcədə gözəldir, amma anamıza yəni hörmət əlaməti olaraq oxuyardım. Əgər bəyənərsə, nə xoşbəxt bizlərə yəni. Nə gözəl. Gəlsin şeirimiz. Dünyada minlərlə sözlər içində bir əvəzsüz söz var, o da anadır. Ananın dəyərin bilən insan üçün dünya bir yanadır, o bir yanadır. Anasız həyatın yükü ağırdır. Anadır dünyanın minnaz neyməti. Ey insan, sən onun qiymətini bil, sağlığında göstər ona hörməti. Danışa bilsəydi dənli saçları, onun sözlərindən dastan yazardım. Tez-tez söylədiyi hekayələrə, xəyallara dalıb qulaq asardım. Bir an xəyalımda canlanır üzü, uzaqlara baxıb fikrə dalardı. Sonsuz yollar çəkən qayğılı gözü kim bilir nə üçün yaşla dolardı. Səbəbsiz olmazdı o gözyaşları, əlbət onların da bir səbəbi var. Bilirsən, vətənin hər dar gününün qayğısını çəkib solar analar. Həkimləri həkim, müəllimi müəllim, insanı şəxsiyyət edən anadır. Əgər vətən ondan imdad dilərsə, uğruna qurbanlar verən anadır. Çox sağ ol. Anadır övladın dərdinə yanan, süpəcən yatmayan keşiyin çəkən, torpaq ananın da gözü yaşlıdır. Qoy başın sağ olsun anamız vətən. Çox sağ ol, təşəkkür edirəm. Gözəl şeyinizə görə minnətdaram. Doktor, mən istərdim ki, elə sizinlə də tibbi suallarımızı cavablandıraq, amma siz özünüz də poeziyanı sevən bir xanımsınız. Bəlkə deyirəm, bir arada bir gözəl şeir səsləndirəsiniz. Mən Cabir Növrüzün sağlığında qiymət verən insanlara bir misrasını istəyirəm. Buyurun. İnsanın həm mənəvi, həm cismani sağlam olması çox vacibdir və insana sağlığında qiymət vermək lazımdır. Çünki biz o qədər hallar yaşadıq. O koronavirus pneumoniyası ağır olan xəstələrdə insanlar sağ qalması üçün evlərini belə satmağa hazır idilər ki, məsələn, valideynləri qurtarsınlar. Çox ağır bir hallar oldu. Ona görə deyirəm, sağlığında o valideynlər o halında yox, sağlığında onları yoxlatdırmaq lazımdır. Və tövsiyəm odur ki, yəni hazırki durumda 60 yaşdan yuxarı insanlar daha çox baş verən ağrışma ürək damar problemləridir. Mütləq şəkildə ürək-damar həkimlərinə məsləhətləşsinlər, kardiyologlarına məsləhətləşsinlər, lazımı bütün müayinələr olunsun ki, xəstə ağırlaşanda həkimin ona yardım etməyə müəyyən tədbirləri olsun. Gücü yox, gücü Allahdandır. Amma ona yardım etməyə tədbirləri olsun. Bu tövsiyəm odur ki, yəni illərlə olurdu ki, elə insanlar gördü ki, 30 il ərzində bir dəfə həkimə müraciət etməmişdilər. Adi bir ucləri bu insanın yox idi. Yəni elə xəstələrə, elə bir dövrdə biz kabinetlərə xəstəni sala bilmərik, yoxlama riskini artıra bilmərik. Amma ümumi bir müayinədir ki, yəni koronavirus varmı, yoxmu, pneumoniya veribmi, fəsad veribmi, ondan başqa bir müayinəyə bizim həm fiziki cəhətdən, həm bir həkim kimi onu yaymağa ixtiyarımız yox idi. Əlimizdə olanlarla mübarizə apardıq. Demirəm, müalicə etdik, mübarizə apardıq. Bizim də bir böyük bir müharibəmiz oldu. Şükür ki, yaxşılaşmalarımız çox oldu. Amma yenə də hazırki dövrdə onlar yoluxmayıbsa və keçiblərsə, onlar mütləq şəkildə müəyyən xəstəliklərini yoxlatdırsınlar. Ən birinci növbədə ürək-damar problemləri. İnşallah. Və Cabir Novruzun sağlığında qiymət verin insanlar. Bir misrasını istəyirəm. Mən çox sevirəm bu şeiri. Bir arzum var. Ay adamlar, qoyun deyim. Demir ey insanlar, ay adamlar deyir. Görkəmli şair. Bir arzum var, ay adamlar, qoyun deyim. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin yamanlara. Yalnız sağ olanda hər kəs əsli qiymətini bilər onda. Bu sözlərin düz olmasa töhmət edin. Bəli, yalnız sağ olanda. Sağıq bugün buradayıq, bir-birimizin qiymətini verək. Bugün evdə övladımız sağdır, valideynimiz sağdır. Biz sağ, birinci növbədə özümüzün qiymətini bilək. Əgər güzgüdə biz bugün özümüzü gördük ki, özümüzə dəyər verir. İnsanın qiyməti özündən başlayır. Özünə qiymət verməyən insan mümkün deyil ki, məsələ qiymət versin. Öz canının dəyərini, yəni Allahın verdiyi o nemətin dəyərini biliriksə,
biz hər kəsin qiymətini verə bilərik. Özümüzdən başlayaq. Çox sağ olun, doktor. Təşəkkür edirəm. Gözəl çıxışla, sözümüz, tibbi suallarımızla, sonda da bir şiirlə verişimizi yekunlaşdırıq. Çox sağ olun, Arzu xanım. Siz də Könül xanım. Minnətdaram. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz verişimizi yekunlaşdırıq. Amma geyinmə görə mən Butika təşəkkürümü bildirəm. İnstagramda yazırsanız Pink Butik və gözəl geyimlər, ayaqqabılar, çantalar, istədiyiniz geyimləri əldə edə bilərsiniz və mən hal-hazırda Əli bəyə və efir vasitəsilə Əminə xanıma təşəkkürümü bildirəm ki, hər zaman gözəl geyimlər olan kimi elə müraciət edirlər ki, gəlin bizdən gözəl geyimlər əldə edin. Mən də təşəkkür edirəm və sonda isə ona demək istərdim ki, əzizlərimiz, əziz izləyicilərimiz, xoşbəxtliyi hər kəsin öz əlində, öz işində, öz gücündədir. Amma bir şey də qeyd edim ki, hər birimizin bir sir açarımız var. Arzu edirəm ki, o açarı özümüz, öz əllərimizlə açaq, arzularımıza, istəklərimizə çataq. Və sonda isə bizi izləyən qazilərimiz var. Onların arzu istəyini yerinə yetirərək sevilən gənc müğənnimiz Könül xanımla gəlmədi mahnısı ilə verişimizi yekunlaşdırır. İnşallah sabah görüşmək ümidilə.
söyle hardan.